Tovəskər Kuboku Cünün daha bir qarşılaşması Maraqlı qarşılaşmalarından biri İnam komandası ilə Həkəri komandası qarşı qarşıya gəlir Qalib Fuat Rıza Fuat Qalib Rıza'ya doğru ötürmə Alamada Səbuye Raufun ötürməsi səlayətdi Səbuye Şama Səd Şama Rauf Salahəddin, Əsəd Törmə Rauf Kamil götürdü topu Fuat Vəsə Fuat'a qarşı köpürdük var idi Şama Səlahəddin oynadı Səboy Əzim Rauf Ötürmə qalib Əli İlqar Arapası qalib Və qol Qalib hesabı açır Əlinin ötürməsində Gəlin qol təkrara baxaq. Hesab 1-0 olur. Əkəri komandası hesabı açır. Əkəri komandası 1. İnam komandası 0. Səboye Rauf Rauf'un zərbəsi Şamil dəf etdi Tekrar zərbəyə Fuad imkan vermədi Kimsə zərbə olacaq Səlahəddin, Səboy, Şamo Səboy Zim, Səboy Sərbəyə qalib imkan vermədi Niyam komandası topu oyna daxil etdi Rauf boşluğu görüb Zərbə indirmək istədi Rauf Üzüsünə Fuat Ali olmuşdu ona Zim Ötürmə, qalib, uzaqlaşdırdı Səlahəddin Bəsə Səlahəddinə qarşı topuduq var idi Zərbə zərbəsi olacaq Təhlükəli bir nöqtədir topun arxasında Şamo
özü yerinə yetirəcək. Zərbə və gol! Başlığı gördü. Topu qapıdan keçirdi. Hesabı bərabərləşdirdi Şamo. Gəlin gol təkrarına baxaq. Hesab 1-1 olar. Kərik komandası 1, İnam komandası 1. Rıza zərbəsi Şamo. İnsan zərbə olacaq. İnam komandasının qapısı qarşısına. Qarət kim yoxdur, İlqa. Fuad. İndi gələndə pulları götürərsən də yaxşı. O birisi komanda gələndə pulları götürürsən. Səlahəddin Cinayi yaxşı dəyişdi. Sən ötürü məsə alınmadı. Şamil qapıdan zərbə elə. Topu oyuna daxil edir. Uzun oynadı Əli. Əlar uza, giriş. Ali. Məsəd onu zərbə indirmək imkan vermədi. Əzim. Fuad. Fuad da meydanı tərk etmişdi. Əsəd. Rauf. Şamo. İlqar. Əli. Əsə İlqara qarşı çobuduq var idi. Bir qalibə, bir qalib. Sakin, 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 sakin. Yerinə Rıza. Rıza zərbəsi keçmədi. Şamo. Saat. Səvoyə Şamo. Ortaya gir, ortaya gir. Səlahəddin. Ax düşüncəsi. Yetərsiz qaldı. Əzim Səlahəddin Fuad araya girmişdi. Amel götürdü topu. Əli. Rıza. Burada isə Rıza'ya qarşı kovuduq var idi. Məsədə sarı vərəq göstərir. Ya Fatih Talib. Cərmə zərbəsi olacaq. Talib zərbəsi keçmədi canlı sədi. Talib gəlişinə bir zərbə. Çox qüvvətli alınmışdı Şamo. Təf etdi bu zərbəni. İki gözəl hərəkət izlədik. Talibi. Gözəl qüvvətli zərbəsində. Şamo. Təf etmişdi. Kimi transfer edir? Mənim. Siz daha gəl. Rahim Əlim Ozan Mədən gəl.
Rauf. Samuye. Şama. Rıza. Serbe kapıya Şama ve gol Rıza. Uzağı mesafeden topu kapıya gönderdi. Top kapıdan keçdi. Onun müdaxiləsi tam olmadı. Yetərsiz qaldı və top qapıdan keçdi. Gəlin qol taşlarına baxaq. Hesabı 2-1 olur. Həkəri komandası 2. İnam komandası 1. Bərabərliyi Rıza pozdu. Kapçının ön üstədə olmağından istifadə edib. Topu qapıya göndərdi. Şama geri qayıtsa da daxiləsi tam olmadı. Və top qapıdan keçdi. Üçüncü zərbə. Kəri komandasının qapısı qarşısına. Əsət. Burada isə Şamil Kovu da oynamışdı. Hakim Şamili sarı vərəqə ilə cəzalandırır. Kovu da oynamışdı çıxışda. Orada oyuncu dəyişir olur Rəsədin yerdən. İnam komandasında Revan meydanda da. Camın səti qurulur. Topun arxasında Şamada. Sərbəsi keçmədi bu səfər. İlgar. Zim. Reva. Orada daha bir dəyişiklik. Həkkari komandasında olub. Rızanın yerine Zami meydandadır. Reva. Neyse ona karşı kovuluk var idi. Orada daha bir dəyişiklik olub. İnam komandasında Rauf'un yerine səhv etməmişə. Tural da meydanda da. Ali. Rafuan Saboye. Selahattin Şama. Zim Saboye. Elde pressing vardı. Selahattin. Saboye. Zim.
Vallahi doğru başla zərbə alamadı. İlgar. Zamin. Ali Fuat zərbəsi Şama. Səlahəddin. Zim. Kalip. Zamin. Kalip. Serbest alamadı. Tural. Revan. Tırmaç kesmedi. Zamin Selahattin araya girmişti. Selahattin. Bilgarda meydana terk etti. Şamil uzaklaştırdı. Yazayım. Reva. Halep. Elde kaldı top. Nadeşti. Zamin çatabilmedi. Ali. Götürme yanlış alanda. Rauf. Turması keçmedi Fuat'a. Fuat. Top elə donda da. Ortaya çevirdi və qol. Zamin topu qapıdan keçirdi. Gəlin qoltuqçana baxaq. Hesabı 3-1 olar. Ekeri komandası 3. İnam komandası 1. Sonra Zami kapıdan keçirmişdi. Ali bin zərbəsi alamadı. Allah'tan süperdi. Bu arada Nəm komandasında qapısı dəyişil olub zədə səbəbinə. Şamo qapıda deyil, artıq qapıda Səlahəddindir. O bir dəyişil isə Zmin yerinə Fərid meydanda Dinam komandasında Rauf. Son zərbə gəlmədi. Oxunuş var idi. İkinci zərbə olacaq. Rəfa. Səlahəddin. Kali, Zamin Ali. Ali.
Ferit. Saat. Refa bir başa kapını düşündü Şamil. İkinci hareketle götürdü topu. Refa, Rauf. Allah çatmadı. Misha. Bak şimdi, gel burada diyeyim ben diyeyim pulu götürmüyorum. Ferit. Rauf. Tural. Tekrar Rauf. Şamil def etti. Hakim bir içeri bitirir. Bir neçə dəqiqəlik fasilə. Oyun qaldığı yerdən devam edəcək. İkincisi başlayır, oyun qaldığı yerdən devam edir. Nəzərinizə çatdırım ki, hesab 3-1-dir. Əkəri komandası 3-1 hesabı ilə İnabı komandası qarşısında öndədir. Əli Səlahəddin yerindədir. Rauf Fərid. Qalibin zərbəsi. Səlahəddin davamında səsət. Bu arada Əkər komandasına dəyişiklik olub, Aslan meydanda da zaminin yerinə. Fərid. Səhət. Fərid səhəndir. Həli. Çöldə din səhət. Buda. Yaxşı, ey! Dala bak, dala bak! Bravo! Refa! Səhədin zərbəsi Şamil. Güzel planjon gəlir Şamildən. Fuat! Aslan! Geçsən, iyi. Sert. Yaxşı. Yaxşıdır, yaxşı. Sıx. Qalib. Qoçsun, qoçsun. Tez bir. Fərid. Səlahəddin. Açalım, açalım, orta bol. Ötürmən Rauf. Məsədə doğru. Ali uzaqlaşdırdı. Ali Rəvan götürdü. Tural. Rauf. Qalib. Rəqibdən öncə müdaxilə etdi. Bu zərbəsi çərçivə düşə bilmədi. Şamil. Fuat. Səlahəddin yumruqladı. Səboyə Əsəd. Gəldi. Bravo. Qapı qarşısına Şamil uzaqlaşdırdı. Hayır, eliyim bir kasan yatma. Burada var, burada var.
yaxşıdır, yaxşı. Bir dənə orada kvadrat, yaxın oynayın, onu bilmirəm. Yaxşı, ortada top istəyir. Burada bu tərəfə. Hə, la. Cisər! Rauf. Sərbə qapıya qalib. 1-3-2-0 ortaya. Səvi. Revan. Vela, velo. Rauf. Açıl, açıl, açıl. Ortada oynuyor, orada oynuyor. Fuat. Fuat birbaşa qapını düşündü alınmada. Qapına xeyli aralı keçir. Səbəyə. Kimisə bir yerdəsin. Tural. Gerdə topu əli. Sərbə alınmadı. Gəlin, gəlin. Nəva buradan çıxın. 112, 200 bir yerdəsin. Səbəyə başla zərbə alınmadı. Revan Əsəd. Ali uzaqlaşdırdı. Lanma elə. Zərbə qapıya. Şamil uzun oynadı Aslan'a doğru. Daxilər Rəvandan. Ali Aslan Turalı uzaqlaşdırdı. Fuat. Əlin zərbəsi Səlahəddin. Səlahəddin. Ötürəmə. Turalı zərbəsi Şamil. Tural. Zimin zərbəsi keçmədi. Aslan uzaqlaşdırdı. Səvəyə Əzim. Zərbəsi çox yaxşı düşünmüşdü. Qozluğu nişan almışdı. Tirmani oldu. Rahımlı bir gol gələ bilərdi. Qalib. Əli. Fuat. Bu irəliyir Fuat. Rəvan topu aldı onunla. Ötürmə Rauf. Əzim.
Rauf tekrar toxunuş, son toxunuş gəlmədi. Əsaslana qarşı kobuduq var idi. Odun zərbəsi Səlahiyyəti. Qüvvətli zərbəni yaxşı dəf etdi. Künçün zərbə. Başla zərbə Səlahiyyəti. Keçid vermədi rəqiblərinə. Dəf etdi hər iki zərbəni. Arda-ardına gələn zərbələri. Rauf. Səboye. Künsən zərbə. Dürmək keçmədi. İlqar uzaqlaşdırdı Fuad. Rəfa. İlqar uzaqlaşdırdı. Rauf. Rəvan. Tural çatdı topa. Rauf. Rauf. Tural. Turalın zərbəsi Şamil, daha bir küzə zərbə. Səboyi. Rəfan. Zərbə alınmadı. Bir deyil, timeout, timeoutu götürən tərəf. Kere komandası olur. Taymat bitir oyun kaldı yerden devam edir. Sert. Ali Ferid araya girdi. Samunə zərbə imkan vermədi, Səd. Rusadan akrobatik şəkildə zərbə cəhdi. Zərbə indirməyə bacardı, amma səhəcib edişə bilmədi. Fərid. Rıza, Zami. Səboyi Şamil. Səboyi bir başa qapana düşünmüşdü Şamil. Dəf etdi zərbəni. Üçüncü zərbə. Səboyi arapası. Əzəmi düşünmüşdü alınmadı. Qalib. Uzaq məsafədən qapını düşündü alınmadı. Asfarka top qapının yanına meydanı tərk etdi. Səhət Rıza Qalib
Biraz taştan tutma. Hani neyse. Biz acil kapıya. Başına kaldır bize Musun. Fuat. Ferit. Samun serbest kesmedi Galip. Refahan. Esat. Gör araya girmişti. Selahattin. Ferit. Esat. Refahan. Kapıda kesmedi. Davam etmeyi lazım da hakim bildirir. Selahattin zərbə alınmadı. Toxunuş vardı. Künsən zərbə. Refah. Afun başla zərbəsi Şamil. Qar Səd Səlahattin uzaqlaşdırdı Qalib Sərbə və qol Rızanın başla toxunuşu O qüvvətli zərbəyə Topu qapıdan Keçirməyi bacardı Gəlin qol taşan izləyək Hesab 4-1 olur. Kər komandası 4, İnam komandası 1, Əli. Əzim araya girmişdi, Əli də qaldı top. Səlahattin uzaqlaşdırır. Tural Tural gelmez.
Rafçı da onunla. Galip serbe ve gol. Şöyle gol taşı var izleyek. Başla serbestimden alamadı. Şamil. Zireler burada ise. Rauf Sabah'a zərbəsi əlidə verdi. O arada qeyd edim ki qapçı dəyişiklik olub. Doğrusu məcburi qapçı dəyişiklik olub. İçəri komandasında Şamil Aşıqdan sonra ikinci sarı vərəq ilə Edaman kənarlaşdırıldı. Ben onun yerdə qapıda əli deyə. Əsəd. Dəfə etdi. Sat. Fuat. Top Fuat'ta kaldı. Götürmeye Aslan. Selahattin def etti. Tural, Azim. Esat. Rauf, Selahattin. Azim. Son zərbə gəlmədi. Hakim oyunu bitirir. Əkəri komandası 5-1 hesabı ilə. İnam komandasına qalib gəlirlər. İki komandaya növbət oyunlar doğurlar.